Hacer gel. Hoş geldin. Yanıma gel. Yanıma gel Hacer. Üç şah anasıdır. Başına gelen hadise, yine deyirəm, həm qan dondurucudur, həm çox iğrençtir, həm də ziddiyyətlidir. Özü ardını gətirəcək. Biz ilk olaraq sizi eşidirik. Ona görə sizin iddiaları eşidirik, qarşı tərəfin deyil. Biz qarşı tərəfə telefon bağlantısıyla bizə bağlantı yaratmağa çağırırıq. Düzdür, hələ mən heç bu müraciəti etmədən mənə dedilər ki, həmin o adını çəkdiyim Azərlə bağlı artıq telefon zəngləri gəlir və hədə qorxular var. Tələsməyin. Hədə qorxunun kimə aid olduğunu da deyəcəm. Siz niyə burada yaşadığınızı unudursunuz? Burada qanunlar söz deyir. Dədə balalar yox. Mən səni orada əyləşməni istəyəcəm və səni dinləyəcəm. Ged orada əyləş Həcər. Kəlmə, soğan yeməmisiniz, içiniz niyə belə tez göynədi? Mənim üçün burada ən çox müdafiə etmək istədiyim bir ad var, o da Mehdidir. Mənim üçün, təbii ki, dayanma nöqtəsi olaraq Həcər tərəfi seçəcəm. Amma mənim üçün zərər çəkən Mehdidir. Mehdinin uşağıdır. Yox əgər, qadının dediyi iddialar həqiqəti əks etdirirsə, onun yaşadığı travmaları düşünməkdə belə çətinlik çəkirəm. Və sözün açığı ilk dəfədir ki, hardan başlayıb, hardan bitirəcəyimi bilə bilmirəm. Ona görə məktubun davamı olaraq mövzunu davam etdirəcəm. Amma dediyim kimi, mən bura qədər səsləndirdim. Bundan sonra Həcər özü deyəcək. İlk dəfə Azəri necə gördün? Ümumiyyətlə, Tariyellə ailə münasibə. Bax, səndən heç birinin narazılığı, daha doğrusu Mehdinin bir də anasının heç bir narazılığı yoxdur səndən. Sən alış, mən adları hərdən səhv deyirəm. Burada izləyicilər bilir artıq. Heç birinin səndən şikayət, yaxşı gəlin olmuşsan deyirlər. Ta ki, bu hadisəyə qədər. Bəs necə oldu ki, bu hadisə başa gəldi? Səncə Mehdi necə bir həyat yoldaşıydı? Mehdidən hər hansı bir narazılığın, diqqətsizliyin və s. var idi mi? Xeyr. Yox idi. Xeyr. Nədir, may ayın 10-u idi. Azərlə mənim yoldaşım yerdə çörək yemişlər. 2022-nin may ayının 10-u. Bəli, bəli. Ondan sonra, nə bilim, bunlar yeyib içən vaxtı, bu nə bilim, içkisinə nə bilim, nə olmuşdursa, biraz içki çox olmuşdu. Yoldaşım tamam pis vəziyyətə düşmüşdü. Səni, Mehdi pis vəziyyətə düşmüşdü. Yəni, bilmirəm də, indi o eləmişdi, nə atmışdısa, yəni. Yəni, elə bir insan deyildi də, yəni tamam özündən çıxdı. Yəni, bu da bu vəziyyətdən istifadə elədi. Mənə dedi ki, görsən bu necədir, belə filan. Başladı yoldaşım haqqında da pis danışmağa. Mən dedim ki, mən inanmıram da, o elə ola. Dedi ki, inanmırsansa, mən sənə telefon verərəm, deyərəm sənə, subut eləyərəm. Bunlar da qohumdurlar da. Mən dedim ki, yəqin ki, həm də iş yoldaşıdırlar da, taksi istəyirlər. Dedim, yəqin olar ki, nəsə var da, deyəcəkdir. Mən də indi, hə,
Həm elə o avamlığından oldu telefonu götürdüm, həm də ki, yoldaşımın istədiyindən götürdüm. Çünki görüm, bəlkə nəsə deyəcəkdir, mənim ona bir nəsə deməyəndir. Heç, həmin, yaxşı, mən səni anlayıram, avamlıq. Burada elə sənin başına gələnlər əksəriyyəti cahilliyin ucbatındandır. Amma bu sualları arada verəcəm ki, ekrandan izləyənlər də oradan öz dərslərini götürsün bəzi gənclər. Heç düşünmədimmi ki, niyə Mehdinin xalası oğlu mənə bu yaxşılığı etsin? Niyə xalası oğlunun tərəfini deyil də mənim tərəfimi tutsun? Düşünürdüm, onu da düşünürdüm. Deyirdim ki, nətər ola bilər ki, da o qohumudur. Çünki onu müdafiə etməlisən, yəni, onu fikirləşirdim, ancaq deyirdim ki, nə bilim, bəlkə də indi ona nəsə deyərim, mən də indi ona nəsə bir... Bir astas... İndi hər halda yaxşılıq kimi qələmə verib, o da dediyi kimi avamlığından buna inanıb, hansı ki inanmamalıydı və sənə telefon verdi. Telefon da həmin günü vermədi, yəni sabahsı günü qaldı, obrisi günü. Siz də gecəni, siz də gecələdi. Xeyr, xeyr, yəni səhərsi gün qaldı, qonşusunuz. Səhərsi gün qaldı, obrisi gün ayın 12-si günü, elə bil axşamı. Qızımla həyatdə idik. Gördüm ki, nəsə həyata elə bil, işıq düşdü. Yəni, yay vaxtları idi. Mən də qızıma dedim ki, elə bir şimşət saxdı. Bu göydə ulduz var, elə bir şimşət saxır. Qızım da dedi ki, hə, ana, elə bir şimşət saxır, bu nə tər şeydir. Qızım mən çərk etmək istəyəni, gördüm, mənim üstümə elə bir işıq düşdü. Sonra söndüm, baxdım ki, yəni, zaborumuzdan mənim üstümə işıq düşdü. Sən demə, bu telefonu mənə vermək istəyirmiş. Yəni, istəyirmiş ki, mən Sonra oradan hasardan yavaşca sağlık ki, gəl bura söz deyirəm, dedim, görüm nə deyir, nəsə qohumdur, dəyəndi. Keçdim, görəm ki, zabonsundan telefonu uzadı, üstündə də özünün nömrəsi sən demə, özü alıb qoydu nömrəsində. Mən də bu nömrəsinin axırını tam əzbər bilmirəm, öz nömrəsində yazıb üstünə. Zabonun üstündən verir ki, Allah bunu götürür. Mən deyim ki, mən bunu neyinirəm, mən qorxuram da. Bilirəm ki, bu məndən üstü açılacaqdır, mən bunu götürə bilmərəm. Yox, götür söz dedim, çoxlu sözüm var, götür sözüm var. Da qoydu zabonun üstündən, mən dedim ki, çıxıb kimsə görədir. Tez daha mən də götürdüm ki, görün bu mənə nə demək istəyir. Yəni, maraqlı gəlir ki, görün bu mənə yoldaşıma nə deyəcək ki. Elə onunla da başladı zəng eləməyə, söz deməyə. Yəni, bu cürdə başladı elə şeylər... Mənə maraqlı gəlir. Səni qınadım mən burada. Mən səni qınadım. Bak, onun elədiyi hərəkətlə, şunlara yox ha, burada səni qınadım. Bilirəm, yəni mən də onu başa düşmədim ki, hər halda Həcər, sən, bax. Həcər. Onunsa bir gündə o elə gəlib içkili həyata gəlib girmişdi. Işıqlar da yanmırdı, həyatımızın işıqı yanmırdı. İyul ayında. Avqust ayları olardı belə. İyul, avqust ayında. Əslində, avqust aydır bu və elə baş verənlər də bundan sonra baş verir. Günlərin bir günü. Gəlib girirdi həyata, yəni yoldaşımın yoxluğu bilirdi ki, yoldaşım evdə yoxdur. Mən də elə bildim ki, yoldaşım da həyatdəki. Mən deyim ki, axı bu çıxıb girib də, yəni Bakıya bu kimdir həyatda. Sonra gördüm ki, budur da. Uşaqlar, qaynanamzatda içərdə idi. Həmən günü qaynanan evdə idi. Bəli, içərdə idilər, yəni içəri otaqda idilər. Mən də həyatda iş görürdüm. Yəni gördüm ki, içərdə gəlib girib həyata, bəli. Dedi ki, yoldaşımı soruşdu. Mən dedim, evdə yoxdur. Onun yoxluğunu bildi, başa düşdü. Ondan sonra, yəni, nədir? Mənə zor tətbiq eləmişdi, bəli. Xeyr, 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 nini? Kim mən? Niyə? Deyirəm. Röya xanıma qulaqsaq. Yox. Mən bir söz deyəcəm, qoy Röya xanıma qulaqsaq. Mən bu mövzularda ümumiyyətlə ilk qınaq obyektim qadınlar olur. Xanım, siz iki ay rəfiqə idi söhbət edirdiniz. Siz əgər bir dost dediyimiz nədir, onlar bir-birinin bəzi şeylərini ört-bastır eləyirlər. Sən buna gəlib oturub sənə deyir ki, sən ərin bunu eləyir, bunu eləyir, sən də qulaq asırsan. Ümumiyyətlə kim olur olsun, kim olur olsun, sənin anan atan belə desə ki, sənin ərin bunu eləyir, sən ona belə qarşı
hanım, tam razıyam fikirle bu yönümden. Ama eğer bu çağıracıydısa, çağıran oydusa, niye kaynana olan günü çağırsın ki? Öyle kaynana olmayan günü seçeydi. O belki de başka bir şey. Söhbet eləməklə, həyatda iş görür adıyla, nesil söhbet eləmək adıyla çağırıbdır. Yazık kaynana, büyüdü bildi, səfa çəkəcək vaxtıdır, cəfa çəkir. O takici, o kaynanası gözəl bilir, özü çağırır bunu. Xeyr, xeyr. Lale hanım, mən onu çağırmamışam, mən onu neynirdim ki çağırıb, mənim yani o boyda yoldaşım vardı. İki ay danışırdı. Yani mən onu çağırsam, yani niyə üçün evdə, yani uşaqlar, sən yani may ayının 12-sindən avqust ayına qədər danışmışam. Əziz xanımlar, Leyla xanım və Röya xanım, mən sizi anlayıram. Yenə deyirəm, eyni düşüncədə 100%. Amma hər zaman deyirəm, burada gəlib oturanları öz ağlımızda, öz düşüncəmizdə hesab etməyək. Ola bilər ki, bu oyunun qurbanıdır.